Qazaxıstanın Almatı şəhərində Azərbaycanın Zəfər günü qeyd olunub. Bayram tədbiri Qazaxıstan-Azərbaycanlıları Birliyi tərəfindən təşkil olunub. Tədbirdə Azərbaycan Respublikasının Almatıdakı konsulu, Qazaxıstan Parlamenti və Almatı konsulluğu, Qazaxıstan Xalqları Assambleyasının nümayəndələri, Özbək, Uyğur, Rus və digər xalqların mədəniyyət birliklərinin rəhbərləri Qazaxıstandakı Azərbaycan və Qazaxıstan vətəndaşları iştirak ediblər. Biz Qazaxıstanda yaşayan Azərbaycan diasporu, Azərbaycan assosiasiyası bir ayımız və qəlbimizlə həmişə Azərbaycanın yanında olmuşuq və sosial setlərdə, internet saytlarında həmişə Azərbaycana dəstək olmuşuq dövlət səviyyəsində, millətlər arasında təbliğat işində, xarici ölkələrin saytlarında Azərbaycana əlaqədar olan məlumatları yerləşdirmişik, Azərbaycanın haqq işini müdafiə eləmişik. Biz Qazaxıstan Respublikasında öz adət-ənənələrimizi, öz dilimizi, öz mədəniyyətimizi inkişaf etməklə başqa millətlərə təbliğ edirik ki, belə bir gözəl, böyük, belə bir dahi, belə bir müzəffər xalq var. Qazaxıstan Azərbaycan, Qarabağ Azərbaycan. Bizim dövlət başçımız, Qazaxıstanın dövlət başçısına çox möhkəm əməkdaşlıq edirlər. Biz sözdə yox, həyatda dostuq. Yəni, ürək dostu yoxdur. Qazaxıstan xalqına xalqda dostuq. Bunun rəhbərlərdir dostuq. Я как гражданка Казахстана, как казашка, как мать, я понимаю эту победу, воспринимаю всю боль азербайджанского народа. И от всей души я поздравляю с этой большой, огромной победой, которая пришла через только 30 лет, благодаря высокому патриотизму азербайджанского народа и армии Азербайджана, благодаря великому президенту Ильхаму Алиеву. Я хочу поздравить всех азербайджанцев Казахстана, всего мира, всего тюркского мира с этой победой. Zəfər günü tədbiri vətən müharibəsində canlarından keçmiş şəhidlərin bir dəqiqəlik sükutla yad edilməsi ilə başlayıb. Açılış nitqi ilə çıxış edən Qazaxıstan-Azərbaycanlıları Birliyinin sədri, Qazaxıstan Parlamentinin deputatı Əbülfəz Həmidov vətən müharibəsinin qələbə ilə nəticələnməsində Prezident Ali Başkomandan İlham Əliyevin tarixi rolunu, Qazaxıstanın qurucu Prezidenti Nursultan Nazarbayevin və Qazaxıstan Prezidenti Qasım Cömərt Tokayevin dəstəyini qələbəyə gedən yolda Azərbaycan xalqı göstərdiyi birlik və həmrəyliyi, Azərbaycan ordusunun qəhrəmanlığını və bu prosesdə Qazaxıstan-Azərbaycan dostluğunu xüsusi olaraq vurğulayıb. Bu zəfər günü bütün Türk millətinin fəxridir, bütün Türk millətinin qələbəsidir. Biz birgə bir olub, bir yumruqdan bir qələbə qazanmaqımız hər bir Türk millətinə özümün dərin minnətdarlığımı bildirirəm. Bu 4 gündə bütün Qazaxıstanda yaşayan azərbaycanlılar öz dəstəyini Qazax qardaşlarımızla göstərdilər. Təbii ki, biz Qazaxıstanda Azərbaycanın və Türk millətinin birlik, dostluğun yüksək pilləyə çıxartmağa layiqdir. Onu da biz istədiyimiz kimi çalışırıq. Azərbaycanın Almatı konsulu Ülvi Ziyəddinoğlu Baxşəliyev də qələbənin Azərbaycan Prezidenti Ali Başkomandan Cənab İlham Əliyevin rəhbərliyi Azərbaycan ordusunun və xalqının qəhrəmanlığı və birliyi sayəsində əldə edildiyini diqqətə çatdırıb. Azərbaycan 30 il ərzində itirilmiş torpaqları 44 gün ərzində qaytardı və ərazi suverenliyin dövrünü bərpa elədi. Müzəffər Ali Başkomandanımızın komandalığı altında Müzəffər Azərbaycan ordusu Azərbaycan ərazi bütövlüyün tamamladı. Bunun hamısı demək bizim bu qəhrəman şəhidlərimizin, Allah onların hamısına rəhmət eləsin, qazilərimizin, xalqımızın sayəsindədir. Azərbaycan xalqının bütün nümayəndələri, diaspor nümayəndələri də, xaricdə olan nümayəndələri də birləşərək öz biliklərini göstərdilər. Tədbir iştirakçıları Azərbaycan xalqına təbriklərini ünvanlayaraq Azərbaycan və Qazaxıstan xalqlarının qardaşlığının daha da möhkəmlənməsini arzu ediblər.